Salam əziz dostlar, hər hansısa zirvədəyik demək olar ki, bayrağımıza yaxınlaşırıq. Məhz sevincimizin həddi-hududu yoxdur. Ümid edirəm ki, bayrağımızı məhz görə biləcəyin. Yəni, bayrağımıza yaxınlaşırıq hal-hazırda zirvəmizə. Baxın, budur bizim bayrağımız. Budur bizim məhz zəfərimiz. Baxın, Qarabağ Azərbaycandır. Yəni, mən sizə tam göstərə bilmirəm, çünki bura uçurumdur. Yəni, ona görə göstərə bilmirəm, amma çalışdığım qədər, yəni, göstərəcəm. Ümid edirəm ki, yəni göstərə biləcəm. Yəni, baxın, bura Qarabağ Azərbaycandır. Məhz bu zirvədəyik biz. Nə biləm, Allah ölkəmizi qorusun, Allah Ali Baş Komandanımızı qorusun. Cənab Prezident, sənələ qürur duyuruq.